Salam əziz şagirdlər, biz sizinlə bugün fəza fiqurları haqqında bəzi məlumatları birlikdə öyrənəcəyik. Fəza fiquru nədir? Fəza fiquru üç ölçülü fiqurlardır. Hündürlüyü, eni və uzunluğu olan fiqurlar. Bunlara kürə, silindir, konus, düzbucaqlı prizma və kub aiddir. Bu şəkildə isə təpə, yəni künclərdir. Üz fiqurun səthi hissələridir. Til isə kənar xətlərdir. Uşaqlar, bir hədiyyəni qablaşdırmaq üçün sizə nə qədər karton lazımdırsa, bu həmin fiqurun sahəsidir. Həcm isə o karton qaba yerləşdirdiyimiz əşyalardır. Yəni biz bir karton qaba nə qədər əşya yerləşdirə biliriksə, onun tutumu nədirsə, bu onun həcmidir. Bu şəkildə isə hansı fəza fiqurlarının sahəsi necə tapılırlar, onu öyrənəcəyik. Məsəl üçün, götürək kubun sahəsini. Bu düstur S bərabərdir 6A kvadrat deyil. Bir tərəfi A-dırsa, yəni A şərti olaraq A verilir. 5, 6, 10, nə bilim, hər hansı bir ədəd ola bilər. A-dırsa, o ədədin kvadratını tapıb 6-ya vurub, kubun tam səthinin sahəsini tapmış oluruq. Bu, digər fiqurlara da aiddir. İndi isə bu videoda bəzi fəza fiqurlarının açılışını izləyək.